İndi Əsas ev nə deyib vermirlər siz ana? Deyirlər ki, sən gərək Bakıdan o evi qaytaranda sana məktub veriydilər. İndi mən də besavad qadınam, oğlum, başa düşmədim ki, mənə məktub verin. Kağızımı aldılar, evi qaytarmırlar qabaqca. Fikrət müəllim idi, Fikrət ofu nəsə orada qaçqınlıqda işləyirdi o komda. Dedi ki, harda yaşayasan, bəs evi qaytarsan. Dedim ki, nə çox da Ermənistan ölkəsi. Elə deyən kimi 5 günə evi qaytardılar. Ondan qabaq mı 5 aydır çalışırdım icra hakimiyyəti, Arzu müəllimə də qaytara bilmirdilər. Ondan sonra qaytardılar, indi mən məcburam ki, bir həftəyə mi evi yersiz qalır, bir həftəyə mi, iki həftəyə mi mən gedəm Bakı Qaçqın Komuna, orada mən məktub alam, bizi ondan sonra salarlar şota. Nə bilim, Ağdam rayonunda məcburi köçkün olan Əhmədova Qanoz 1993-cü ildən Bərdə rayonunda məskunlaşıb. Onkoloji xəstəlikdən əziyyət çəkən Qanoz xanım və ailəsi evsizlikdən şikayətçidir. Şikayətçi onlara 2015-ci ildə 4 otaqlı ev verilsə də, ailədə 9 nəfər olduqları üçün evi geri qaytardıqlarını deyir. Əvəzində ailə üzvlərinin sayına uyğun evlə təmin edilməli olsalar da, hələ də evsizdilər. Rayonun məcburi köçkünüyəm. Əhmədova Qanoz Məhəmməd qızı. Ətimezli kəndinə 93-cü ildən köçkün düşmüşük. İndi yol kənarında yaşayırıq, kərpiç daxalda. Mənim imkanım yoxdur ki, mən elimi ki, nə həkimə gedəm, nə bir evimi, eşiyimi iraqlayam. Çox Neçə pisim. Ildir burada məcburi köçkün kimi məskunlaşmışsan? 28 ildir məcburi köçkün. Neçə yaşın var? 69. Niyə sizə məcburi köçkün kimi ev vermiyiblər? Bax, belə bir yerdə yaşayırsan. Bax, oğlum, bunu dağmağın yeri yoxdur. 9 baş külfət idi onda. Aha. Kızımın biri getməmişdi. Getdilər, qoydayım da nə? 2015-də ev verdilər. Aha. Onda elə bilin ki, 9-umuza getdilər, 4 dənə xırda ev verdilər. Gəlinli, nəvəli, oğlanları, qızı, hamısına. Ona da getdik sığış. 4 otaq verdilər. 4 otaq verdi. Bu İmam Qulubəyli qəsəbəsində. Ona da getdik sığışmadıq. Üçünə gəlinimin cihizi sığışdı. Oradan bir də qaytardıq yığdı Quzanlıya. Mən də sığışmadı. Getdim icra həkimətə dedim ki, biz sığışmırıq. Aha. Dedi, sənə haq yerə az ev veriblər. Aha. Dedim, evi qaytarıram, dedi, məsləhətdir. Evi qaytardım. Aha. Bakıdan məlumat gəldi ki, telefonumdan. Bəs get limitini götür. Mən də getdim limitimi götürdüm. Ondan canım sağ desin, oğluma ayrı miqrasiya kağızı, özümə ayrı miqrasiya kağızı 2015-ci ildə bax bu Qaçqın Komuda şota düşdüm. Aha. Oğlum ayrı, mən ayrı. Elə bir onda 5 idi, indi qızım təzə çıxıb, üstdən çarpmışam. Ha, qızım ayrılıbdır. Bəli, indi elə bilin ki 4 başıq, onda 9 başı idi, 5 başı idi. Hə, nəysə oğlum. Oğluma da ayrı miqrasiya verdi Ağdam rayonu. Özümə də ayrı verdi. Getdim Bərdə rayonun Qaçqın Komunda. Qeydiyyata düşdüm. Sərdar müəllim. Sonra elə təxminə qonşu dedi ki, mənə getginən təzə Qaçqın Komu qoyulubdur. Bəy, ərə gedəni, öləni hesab alırlar. Getdim ki, biz Qaçqın Komunda şotda yox. Qeydiyyatda yoxsunuz. Qeydiyyatda yoxuq. Dedi, siz evi almışsınız da, satmışsınız da, yemişsiniz də. Amma siz ev almamışsınız. Elbil verdilər, qaytardıq. Hadi, təfil vermişsiniz. Getdim Bakıda Elman müəllimə təfil verdim. Arzu müəllimiyə, Elman müəllimə təfil verdim. İndi qalmışam, bax belə bir 8 ildi, 28 ildi gəlmişik, çıxmışıq. 70 yaşında bir qadın, hə. Yaşlı, xəstə. Hə. Bu məmurlar özə burada qalırsan, elə mi? Bəli. Özün tikmişsən də bunda, çiğ kərpiçsən. Bəli, bəli, çiğ kərpiçsən. İndi ev nə deyib vermirlər siz ana? Deyirlər ki, sən gərək Bakıdan o evi qaytaranda sana məktub veriydilər. İndi mən də besavad qadınam, oğlum, başa düşmədim ki, mənə məktub verin. Onu kağızımı aldılar, evi qaytarmırlar qabaqca. Fikrət müəllim idi, Fikrət ofu nəsə orada qaçqınlıqda işləyirdi o konuda.
Dedi ki, harada yaşayasın, bəs evi qaytarsan. Dedim ki, nə çox da Ermənistan ölkəsi. Yenidən kimi 5 gün evi qaytardılar. Ondan qabaq ama 5 aydır çalışırdım icra hakimiyyəti, ardı müəllimədə qaytara bilmirdilər. Ondan sonra qaytardılar, indi mən məcburam ki, bir həftəyəmi ev eşik yersiz qalır, bir həftəyəmi, iki həftəyəmi mən gedəm Bakı Qaşqın Komuna, orada mən məktub alam, bizi ondan sonra salarlar şota. Nə bilim, imkanlı şəxslərdən... Bir sözlə süründürürlər də siz, süründürməsiniz. Bəli, sən inanırsan, Bərdar rayonda biz 6 hektar, 7 hektar alaq eləmişik bir ildə qızlarımla. İnan qızımın biri dili yanırdı sundan. Dedim ki, 4-cü sıramız qalıb, qutaraq gedək, hektar götürüldük. Ketmanı bir qadr əlmən aldı, turla, dedi, az qız ölür. Bizi yığdılar, maşınlardan tıraqdını yer gəldik. 6 hektar 96-cı ildə yer götürmüşəm. 97-də də 3 hektar götürmüşəm. Onun əmə haqqısı Sərt Bərdar rayonunda yatır. Vermir ləfə? Vermir. Mən nə qədər getdim, neynədim, Elman müəllim idi, onda icra hakimiyyəti. Tofiq Qasımov idi onun mavini, deyirdi, polisləri çağırın unutuzdur, nə polisləri çağırın unutuzdur. Mən də bəh yer idi. İştətlər vermirdilər. İştətlər vermirdilər, bax o göydən baxan Allah haqqı. Mal istədim vermirdilər, deyirlər, sizin pulunuz gələcək. Nə pul verdilər, nə mal verdilər, qaldım bu pis vəziyyətdə. Məsələn, kim bostan əkir, gedib ona kömək eləyirdik, qarqıdal əkirdi, gedib kömək eləyirdik. Ancaq heylə, bax bu mirmitili qayırmışam. Nədir ki ki o? Ay oğlum, bu bizə indi çoxdur. Bizim 93-də, 94-də olan günlərimizi görsən, gərdikirədir. Yoldaşım da onda sağ idi. Yoldaşın da rəhməti gedib, özün onkoloji xəstəsən, qadınlığı götürülüb, bir döşün kəsilib, üzüstünə iki dizlərimi duz qığırcağı yeyibdi, onbamı, bax getdim Bakıda, çıxartdılar elə bil üzüm. 38 mata. Gerçekte bir xəstəxana var ya, 5 nömrəli xəstəxanada. Oran Rıza həkim dedi ki, get sada vayını, Azərbaycan üzəri vayını nə idi, böyüyü. Getdim orada çıxartdılar, elədilər. Nə bilim, valla imkanım olmadı malı. Evdə vermirlər indi. Evdə vermirlər, nə xalqımdan köməkliyi istəyirəm. Xalqım bana bir köməkliyi eləsin. Elə mənim bu şikastlığıma yazığı gəlsin. Valla neyiniyim, qalmışam çöllərdə. 4 oğlum gildi, 4 də mənəm, 8 baş köfət qalmışıq çöllərdə. Pensiyini, çörək pulu ilə zorla ki özümüzü dolandıra bildik. Bu aydan o aya. İndi baxal, hazırda siz kanalınızın izləyicilər sizə baxın. Nə kömək istəyərdiniz o insanlardan? Valla oğlum, onlardan gücü çatsa, maili bircə gözlü ev verirlər. Laf güclər, köməkli eləyən iki gözlü versə külfətim yırışar. Yəni, deyirsiniz, Qasınkom sizə evlə təmin eləsin. Nə, bəli. Onun bir suay oğlum var, 80 təvəllüdlü ev dərdindən evlənmir. Neyiniyim? Deyir, harada yaşayayım? Nağayrım, bax heylə, pis günlərə qalmışıq. Nə bilim, xalqımla kömək istəyirəm, xalqımla gəl mənim bu şikastlığıma yazığı gəlirsə, nə bilim, o qədərlə hamıya köməkliyə eləyir. Şikastlığım həmi, həmi evsizəm, eşiksizəm, qalmışam baxı çöllərdə, yol kənarında. İnanırsan ki, gecə üzdən rıx, yollarda itirəndə deyirlər ki, o qədər nəmqət deyirlər ki, dörd yolda maskallar gəzir. Qorxumuzdan gecələr yata bilmirik. Yüz-yüz sözlər eşidirik, bala başına dönüm. Qurban olum xalqımın, iqid oğlanlarına, belə saz biləhli oğlanlara, qurban olum. Bəlkə mənə eşidələr, mənim günümü görələr, mənə bir köməkliyə eləyələr.